meşhurlar yine bir araya toplaştı. Bu dəfə onlar Azad Azərbaycanın əməkdaşı, tanımış prodüser Ataş Hüseynovun oğlu Hüseynin şad gününə gəldilər. Mənim balaca Hüseynimin kiçik toyu Atölye Magazin onlarla. Öpürəm. Çox sağ olun, gəlmişsiniz. İki evladım var, qız və oğlan. Bax, bu oğlumdur. Qız böyük. Hüseyn deyim, İmam Hüseynin xətrindən Kərbəlanı ziyarət edib, o da olub Kərbəla Hüseyn. Ataşı çox istəyirəm. Ataş illərin televiziyaçısıdır. Biz də burada yəni iştirak elədik. Təbrik edirəm. İnşallah böyük toyunda. Dəvət edib, biz də sevə-sevə gəlib gözəl ürəklə, qardaş toyunda qardaş kimi iştirak edirəm. İnsan da dostuna nə arzulayır, dostun balasını. Allah xoşbəxt eləsin. Valideynin çinləri üzərində böyük bir məsuliyyətdir. 15 ildir küllük vururam show biznesdə. Allah var eləsin hamını. Kim sahib gəlib onları Allah var eləsin. Kim sahib gəlməyibsə onları da Allah var eləsin. İllərdir show camiyəsində məşhurlarla çiyin-çiyinə çalışan Ataş həmin gün yaman həyəcanlı idi. Gözünüz görürsünüz ki, necə bax tər basıb məni, çətindir. Niyə görə çətindir? Məsuliyyətdir. Bu qədər insanın qabağına çıxırsan, elə eləməlisən ki, heç kim inciməsin, heç kim xətinə deyməyir. Ona görə də mən hamıya minnətdarlıq bildirirəm və hamıya da xahiş eləm ki, bir dənə gəl xətrinizə deysəm, mənə bağışlayın. Ataşla can bir qəlb olan müğənni meyxanaçı Namiq Qaraçıxurlu da özünə borc bilib prodüseri bu şad günündə tək qoymadı. Ona olan sadiqliyini bax belə sübut elədi. Ey yəsiyan belə deyək, Allah Teala bizə qismət eləsin, səmimi qəlbləndirəm Hüseynin, Ataşın balası Hüseynin böyük oyunu qismət eləsin. Və orada daha da ürəklə iştirak eləyək. Bugün bacardığımızı eləyirik, amma böyük toyda daha sərbəst olursan, daha rahat olursan. Biz də əməkdaşımız Ataşa göz aydınlığı verib keçirik növbəti sujetimizə.